Camaatın içində bir abur olmuşuq. El aləm hamı sənin söhbətini eləyir. Camalın əlindən eşiyə çıxa bilmirəm. Camal haranın əyi yaşındır ki, haqqında hər sözü danışır. Söz tapıb cavab da verə bilmirəm. Camal kimi mundar adamların rayonla bir olan sözü sənin vecinədir. Deməli, arayıb çəkmək təkcə bizim boynumuza düşür. Vay, Çınar müəllim, xoş gəlibsiz, xoş gəlibsiz. Aya, düdük, sən nə bilirsən, mən hara gedib, haradan gəlirəm. Aya, sən kimsən, əməm sözümü danışırsan. Sən məni güdür, sən nə cılaq? O, Çınar müəllim. Ha? Hara qaçmışam, əməm, bura gələ qaçma. Amma... Hara qaçmışam, gəl görüm, ha, bura. Hara qaçsan, bura gəl. Ha, Çınar müəllim. Ha, canın azlar, Çınar müəllim, çıx görüm. Ha, çıx görüm bura. Ha, vallaha, mən neynədim, ha, Çınar. Məni vadar eləm o suyun ortasına girim məndə. Gəl, gəl, çıx görüm, gəl. Çınar müəllim. Canın azar Çınar müəllim, çıx deyirəm. Allah müəllim, valla. Nə qədər duracaqsın o suyun ortasında? Çıx bura deyirəm, gəl görüm bura. Ay Çınar müəllim, valla mən heç nə eləməmişim. Küçük, sən məni güdürsən ki, camadın yanında mənim söhbətimi eləyəsən, ha? Ay Çınar müəllim, mənim nəyimə lazımdır sizi güdəm. Yoldaşınız tapşırdı, mən de elədim. Yoldaşım nə tapşırıb, hə? Balamın canı üçün Sərvinaz xanım dedi. Sərvinaz nə deyib ki, hə? Çağırdı mən otağına, mənə pul verdi. Dedi, Çınar müəllim, nə vaxt kəndə gəlsə, onu güc çəkinli çək. Balamın canı üçün deyirəm, elə dedi. Özə təsizi demədi, ha? Dedi, Nigar da kəndə gələndə onu güc çəkinli çək. Bağırma, bağırma, bu dəqiqə başını dağıdacam səni. Gəl, gəl, sıx. Sən öyle işlə deyiləməyəcəm, gəl. Gəl, obanın kimi danışaq, gəl, sakitsə danışaq, gəl görüm. Gəl görüm. Gəl. Sərvinaz səni harada görür deyib o zaman? Məllim, mənim yoldaşım, bilmirəm, bilirsiniz ya yox, Sərvinaz xanımın yanında işləyir. Gəldi mənə dedi ki, Sərvinaz xanım səni çağırır. Mən də getdim xəstəxanaya. Otaqda çıxartdı mənə bir təzə telefon, bir də pul verdi. Dedi, Çınar müəllim, nə vaxt kəndə gəlsə onu güd. Hara getdi, haradan gəldi, şəkilini çək. Allahımıza and olsun, balamın canı nə tər var elə deyirəm. Mənim nəyimə lazımdır. Özə dedi, Nigarı da güd. Gör, Nigar maliklə görüşür ya yox. Müəllim, siz kim, mən kim? Mən söz gəzdirən adam olsaydım, Fəxrinin ev yandırmaq məsələsini də deyərdim. Bir adamdan eşidirsiniz, mən kiməsə nəsə deyəm? Fəxri kimin evini yandırıb ki? Nusrətin dədə evini. Yasəməngil qalan evi deyirəm. Gör, nə vaxt keçib üstündə, neçə vaxt keçib, müəllim. Bir adama bir kəlmə söz deməm ki, mənim udqunum var, mən dilimin yəsiyəm. Gəl, otur maşına. Hara gedirik, müəllim? Gəl, gəl deyəcəm, gəl. Müəllim, üstbaşım nə gündədir, mən hara gedim bu vəziyyətdə? Gəl, gəl gedək, yolda da Sabirə qabalaram. Gəl.